Dünyada ən sürətli krossoverlərdən biri BMW MX6 avtomobilidir. Amma Xamın Tuning Ateliyesinin mütəxəssisləri heç də bu avtomobili sürətli hesab etmirlər. Onların fikrincə, əsl sürətli avtomobil bax belə olmalıdır. As I ride up and down Martin Luther King Drive, standing tall, looking down. Boys snitching all day, I look around on the block. Come in a silver and sell 5 pound on the block. Ain't you ever seen a young player clown in the draw? Xamın Tuning Ateliyəsində tuning olunmuş bu avtomobilin üzərinə yeni karbon kapot, külək kəsicilər, quruluşunu dəyişmiş yeni idman bamperləri və müasir daylight tipli işıqlandırma sistemi quraşdırılıb. We do this every night with the same big faces, make me lame to a bite. I got that top down, I got the tits down, I got the real man, I want the block now. Yenilənmiş təkər arkaları avtomobilin enli 60 mm böyüdü və avtomobilin damında və yük hissəsində yerləşən karbonla işlənmiş bu spoilerlər 200 km saat sürətindən sonra da avtomobilin özünü inamla aparmasına imkan yaradır. Follow me, no 24. Look at y'all cut this green diamond purple heart skill. Hey, Jane Bond's car, drizzle is a star. The spring wig was green. Summer cut this. Və Xamın Tuning Ateliyəsində işlənmiş bu avtomobilin ümumi görünüşlü 23 düyümlü yüngül ləhimli disklər tamamlayır. Xamın Tuning Ateliyəsində tuning olunmuş bu avtomobildə BMW markasına aid olan heç nə qalmayıb. Köhnə BMW MX6 avtomobilin mühərriki 5.5 litr həcmli idi. 555 at gücündə idi. 100 km saat sürətli avtomobili 4.7 saniyə yığırdı. Amma indi bu avtomobilin bu kapotunun altında inanılmaz bir güc var, qüvvə var. Tuning olunandan sonra avtomobilin idarə etmə bloku yenilənib, yeni səs boğucu sistemi quraşdırılıb avtomobilin üzərinə. Adətən biz avtomobili turbo mühərriklə avtomobili idarə edəndə hiss edirik ki, avtomobil necə də sürətli gedir. Amma bu avtomobilin üzərinə twin turbo quraşdırılıb. 4 dənə turbo. İnanırsınız, mühərrikdə 4 dənə turbo nə deməkdir? Avtomobil 670 at gücündə olub. 6 litr həcmli. Deyilənə görə avtomobil 100 km saat sürətini 4.2 saniyə yığır. Həmişəki kimi avtomobili sınaqdan keçirək. Görək elədir yoxsa yox. Onda deyim ki, Xamın Tuning Ateliyəsində avtomobil askısı da yenilənib, avtomobil idman askı ilə təmin olunub. İndi çalışacağım bu avtomobillə 100 km saat sürətini yığım. Avtomobil 100 km saat sürətini deyilənə görə 4.2 saniyə yığır. İndi avtomobili sınaqdan keçirək, görək bu elədir yoxsa yox. Başlayaq. Əgər siz də avtomobilinizi belə güclü və gözəl görmək istəyirsinizsə, Azərbaycanda Xamın Tuning Ateliyəsinin rəsmi nümayəndəliyinə müraciət edin. Müzik
looking for trouble if and when you stroll down there. And you whip park that down the road down there. They don't play, don't pitch straight up all hopes down there. Who ain't hood grit, still pole down there. Been working mighty hard till they old down there. And they got a security guard in the store down there. But them kids are selling me sorts of stole down there, man. I sell them everywhere, anywhere. Fuck was really good. My hood. Azərbaycanda Xamın Tuning Ateliyesi istənilən avtomobilin harici, daxili və güc agregatlarını sizin zövqünüzə uyğun yığa bilər. But I can make it anywhere. Ask about me, Sonny, they respect me everywhere. Been in big and box down here, there, everywhere. Every block locked down here, there, everywhere. Guess they got fiends every block, everywhere. And they pumping big and box every block, everywhere. When you're looking for the cops, you can't find them anywhere. Kids looking for the cops and can't find them anywhere. And they mama keep on switching the pit down here. I tell them everywhere, anywhere. My heart was really good. My hood. I tell them everywhere, anywhere. My heart was really good. My hood.